Azərbaycanda COVID-19 xəstəliyinə 2021-2022 illər üçün vaksinasiya strategiyasına uyğun olaraq ölkə üzrə peyvəndlənmə prosesi mərhələli şəkildə davam etdirilir. Strategiyaya əsasən növbəti mərhələdə sabahdan etibarən 50 yaş və yuxarı şəxslərin COVID-19 xəstəliyinə qarşı vaksinasiyası nəzərdə tutulur. Bu barədə Səhiyyə Nazirliyi, İcbarət Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Tibbi ərazi bölmələrinin idarəetmə birliyi birgə məlumat yayıb. Bildirilib ki, sözgedən şəxslər randevu itsqov.az saytı daxil olaraq COVID-19 vaksin randevu elektron xidmətindən istifadə etməklə koronavirus xəstəliyinə qarşı vaksinasiya üçün onlayn qaydada növbə götürməlidir. Bunun üçün COVID-19 vaksin randevu elektron xidmətində vətəndaş ilk olaraq şəxsiyyət vəsiqəsinin seriya nömrəsini və fin kodunu daxil edib, yoxla düyməsini basmalıdır. Bundan sonra vətəndaş təqdim olunan siyahıdan peyvənd məntəqəsini, randevu tarixini və saatını seçib, mobil nömrəsini daxil etməlidir. Qeydiyyat başa çatdıqdan sonra daxil edilən mobil nömrəyə növbənin qeydə alınma əla bağlı mesaj göndərilir. Mesajda birinci dozanın vurulacağı tarix, saat və məkan qeyd edilir. Bu yerdə mən də xüsusi vurğulamaq istəyirəm ki, peyvəndin birinci dozası vurulduqdan 28 gün sonra ikinci dozanın vurulması üçün təkrar qeydiyyatdan keçməyə ehtiyac yoxdur. Çünki ilkin müraciət zamanı artıq ikinci doza üçün də avtomatik olaraq elektron növbə verilir. Vətəndaş peyvəndlənmə vaxtını və ya məntəqəni dəyişmək istəsə, təkrar qeydiyyatdan keçməlidir. Təyin olunan vaxt tip müəssisəsinə yaxınlaşan vətəndaşa şəxsiyyət vəsiqəsini təqdim etmək kifayət edəcək ki, qeydiyyatçı onun növbəsini yoxlayıb məntəqəyə yönləndirsin. Əlbəttə ki, elektron xidmət vasitəsilə qeydiyyatdan keçməkdə çətinlik çəkən vətəndaşlarımız da var. Onlar ərazi üzrə poliklinikaya zəng edərək qeydiyyatçıya kimlikləri barədə məlumat verəcəklər. Qeydiyyatçı onlardan aldığı məlumatlar əsasında elektron xidmət vasitəsilə onları onlayn növbəyə yazacaq və məntəqəyə gəlməyə olduqları vaxtı dəqiq bildirəcək. Bu fürsətdən istifadə edərək vətəndaşlarımızdan peyvəndlənmə prosesində aktiv iştirak etmələrini xahiş edirdik. Çünki bilirsiniz ki, dünyanı bürüyən bu virus nöktəsindən gəlmək üçün kollektiv immunitet qazanılmalı və biz əminik ki, bizim vətəndaşlarımız bu prosesdə aktiv iştirak edəcəklər və Azərbaycan COVID-19 virusuna qalib gələcək. Qeyd edək ki, Azərbaycanda vaksinasiya yanvarın 18-dən başlanılıb və ilkin olaraq tibb işçilərinə peyvənd edilib.